Rotterdam Avro Vizya 2021 mahnı müsabiqəsində Azərbaycan final yarışmasına vəsiqə qazanıb. Ötən gecə Liman şəhərində yaşananlar sıradakı sujetimizdə. Dünən Niderlanda Rotterdam şəhərində Eurovision beynəlxalq mahnı müsabiqəsinin birinci yarım final mərhələsi keçirilib. 16 iştirakçının çıxış etdiyi müsabiqədə Azərbaycan təmsilçisi Samir Əfəndi səhnəyə 14-cü çıxaraq final yarışmasına vəsiqə qazanıb. Samirə, təbriklər, təbriklər, nəinki ilk onluqda, ilk dördlükdə, beşlikdə yer aldın. Təbriklər, təəssüratları bilmək istəyir. Sağ olun, çox heyecanlıyam. Artıq finala hazırlaşmalıyam. Bugündən artıq hazırlıqlar başlayır. Təbriklər, təbrik edirik sənə. Canlıyam, üzr istəyirəm. Çox sağ olun. Hər kəsə dərin təşəkkürümü bildirirəm səs verdiyiniz üçün, bizi dəstəklədiyiniz üçün. Finalda Mata Hari mahnısını ifa edən təmsilçimiz səhnədə milli rəqsimiz olan yalında nümayiş etdirib. Finala Norveç, İsrail, Rusiya, Azərbaycan, Malta, Litva, Kipr, İsveç, Belçika və Ukrayna təmsilçiləri vəsiqə qazanıblar. Qeyd edək ki, müsabiqənin ikinci yarım finalı mayın 20-sində, final yarışması isə mayın 22-sində keçiriləcək. Müsabiqənin bu ilki şuarı isə Open Up-dır. Təmsilçimizin növbəti qalibiyyəti diləyi ilə Maya Sabirqızı, İTV Xəbər.